Bir ildir işsizəm. Həm dövlətdən sığınacaq istəyirəm, həm də ki iş istəyirəm. Məni təmin eləmir dövlət. Nə işlə, nə sığınacaqla. Mənə deyirlər ki, tanış-tunuş problemi bilən insanlar deyir ki, sən Mübariz Məsumova, Araz Ağalarova, nə bilim, hansı Azərbaycanda biznesmen insanlar var, xaricdə də onlara müraciət elə. Mən onlara niyə müraciət eləməliyəm ki, mənim dövlətimin nefti qazı olalar? Onlar mənim dövlətimin neftin qazın büdcəsini talayıb, oğrayıb, var dövlət sahibi olmayıblar ki, onlar alın tərləri ilə var dövlət sahibi olublar. Mən niyə görə onlardan kömək istəməliyəm? Niyə görə mənim haqqım bu dövlətdə olalar? Mən alın təri ilə pul qazanıb, gedib xarici ölkədə pul qazanmış, mən Azərbaycanlılarımızdan niyə kömək istəməliyəm? Mübariz Məsumovdan mən niyə kömək istəməliyəm? Mübariz Məsumov bəyəm dövlətin büdcəsi ilə var dövlət sahibi olub ki, mən gedim deyim, oğurladıqlarından gətirib bizə də ver. Mən niyə görə Mübariz Məsumovdan kömək istəməliyəm? Mən tibb işçisi olala məndən 5000 manat pul istəyirlər, 150 manat maaş alacam. Niyə görə mən 5000-im olmadığına görə mən oturmuşam evdə? Ay dövlətim, mən 4 dənə uşağıma nə yedizdirim?